Salam. Biz Bakı Şəhər Mədəniyyət İdarəsinin təşəbbüsü ilə keçirilən onlayn dərslərə böyük həvəslə qoşuluruq. Bu onlayn dərslər bizim şagirdlərimizin dərs proqramına geri qalmaması üçün çox böyük bir təşəbbüsdür. Və bu gün mən 34 nömrəli uşaq musiqi məktəbinin müəllimi Həsənov Zaman, 3-cü sinif şagirdi Rəhimov Elvinə onlayn dərs keçirəm. Elvin salam. Sağ ol. Eşidirsən məni? Hər şey normaldır. Bugün dərsimizə başlayırıq Elvin. Birinci həmişə dərsdə biz nədən başlayırıq? Qammaları ifa et. Hansı qammanı vermişdin? Bəli, mi bemol majör qamması. Buyur, buyur. Tersiyalar bəs, tersiyaları ifa eləmədim. Bir dəqiqə stop. Çalma, gözlə. Tersiyaları çalanda biraz ritmdən çıxırsan, diqqətli ol. Eşidirsən? Da-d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 a bir sürətdə getmək lazımdır. Eşidirsən məni aydın? Buyur. Aha. Tələsmə. Tələsmə. İndi üç səslinin dönməsi. Üç səslinin dönməsi. Aha, sonra. Diqqətli ol. Bu belə. Qammanı öyrənmirsən normal. Biraz ritmdən çıxmaqların var. Diqqətli ol. Çox qaçaraq çalma. Biraz daha səbirli, biraz daha tempdə çalırsan normaldır. Ancaq biraz ritmə fikir ver. Sonra hansı etüdü vermişdim sənə? Hansı etüdü vermişdim? Nömrə 37. 37-ci etüd. Aha, buyur tələsmədən 37 nömrəli etüdü baxıram. Məndə də notlar var. Stop. Biraz orada yanlış notlar çaldın. Ha, dikkatli ol. Hem de deteşeni daha selgeli böyle. Problemi olur. Ritim problemi. Dikkatine bir de baştan ifa edeyim bunu. Telesme da. Biraz ritimden telestirirsen, bildin mi? Biraz telestirirsen, dikkatli ol. Bu çal görüm üçüncü satır buradan bakırsan yarım nottan sonra olan yeri. Görürsen, bildin aranı istedim senden. Aha, buyur. Do, re, do, re, mi ikinci oktavada. Stop. Elvi, orada sonra piyanolar var. Görürsen iki piyano. Demek çalışıp onu piyano çalmak lazımdı. Hemen satırın evvelinden çal. Do, si, sol, fa. Piyano. Oldu, başa düştün mü? Elvi, stop. Ha.
Yani ki bu etüdü gelen ders, işte ben senden gelen online dersimiz olan vakti bunu axıra kimi senden istiyorum ki bunu təmiz mənə göstərəsən. İndi keçirik növbəti bizim əsərimiz burada Rondo, Rondo əsərin qoyuruq, Rondo Mozart, Mozart Rondo. Aha. Götürə bildin mi notu? Yanındadır. Ha, buyur. Həmişə dərsdən əvvəl notları hazır vəziyyətdə şagirdlər qoymalıdır ki, qaçıb axtarmasınlar, yanlarında olsun proqramları, bu da bir problem yaratmasın vaxt baxımından. İndi buyurun, davam edirik. Ronda Mozart, tələsmədən orta tempdə yumşaq səsinə başlayırıq. Buyur. Aha. Tələsmə. Stop, stop. Elmi, o pasajdan sonra, 16'lıklardan sonra, 16'lıklar çağırsan, dəqiqə, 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 la, piyanoya getmək lazımdır. Onu eləmədim. Bir də çal, buradan 16'lıkları göstər. Dəbə, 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 ona. Piyano. Saxla piyano. Orada bir tane yanlış not çaldın. Da re la re la sol fa da ra ra ra. Bir de stop stop orada. Axırıncı səsləri də re səsin qışqırtma. Ha da ra. Ha çal çal. Sonra davamı. Davamı. Yumuşak başla. Piyano, piyano yumuşak başla. Darara. Yok yok stop stop. Çalma stop. Eşidirsən? Eşidirsən, aydın gəlir, çal. Qırma. Səhv çalırsan orada, diqqətli ol, stop. Çalırsan. İndi bilmirəm internetlə bağlıdır ya nədir? Da ra da da di ra da da ra ra ra. Pauzalarda olsa bir xətt üzrə davam eləməlidir bu. Ya biz çalmadın oranı qurup belə. Aha. Ya nota hansı notalarda o? Re, do, re, do, si, do. Re, do, re, do, si, do. Çərəklikləri, stop. Çərəklikləri lazım qədər saxlamadım, bax. Çərəklər mi, si, do, la, mi, si, do. Bax, oralarda səhv edirsən. Bir dəqiqə. Aha. Demək, dərs prosesi, əlbəttə ki, onlayn biz bütün dərsi indi çəkib göstərmirik. Yəni, qammaların üzərində də daha geniş şəkildə, internetdə də bu cür dərsdə işləmək olar. Biz daha çox
məşqiliyəndə işləyirik qamaların üzərində, etüdün də üzərində. Biz qısa şəkildə burada göstərdik ki, yəni bu dərs prosesi biz bu şəkildə keçiririk uşaqlara.